Azərbaycanın işğaldan azad edilən ərazilərindən biri olan Xocavənd rayonunun Hadrut qəsəbəsində yeni abidə ucaldılıb. Bu barədə məlumat sosial şəbəkələrdə paylaşılıb. Belə ki, Xocavənd rayonunun Hadrut qəsəbəsində Zəfər şəhidlərinin xatirə kompleksi ucaldılıb. Bu kompleksə şəhidlərimizin adının həkk olunduğu rüftə və dəmir yumruq abidəsi daxildir. Qeyd edək ki, Hadrut qəsəbəsi Sovet dövründə ermənilərin ən çox məskunlaşdığı yerlərdən biri idi. İkinci Qarabağ savaşında ermənilər bu strateji yeri əldən vermək istəməsələr də ordumuzun gücü sayəsində Hadrut qəsəbəsi düşməndən tamam təmizləndi. Sonralar ermənilər bir neçə dəfə Hadrutu geri almağa cəhd etsələr də bu əməliyyatlar uğursuz oldu.